Müdafiə Nazirliyində daha bir yüksək rütbəli general işdən azad olunub. Bu barədə unikal məlumat əldə edib. Müdafiə Nazirliyinin Kadrlar Başidarəsinin rəisi general-mayor Elçin Xəllov tutduğu vəzifədən azad olunaraq sərəncama götürülüb. Qafqaz İnfo-nun əldə etdiyi məlumata görə generalın yerinə artıq təyinat da var. Başqa əmrlə polkovnik Azər Heybətli sözgedən idarənin rəisi təyin edilib. Azər Heybətli Azərbaycanın Böyük Britaniyadakı hərbi ataşısı olub.